Salam, hörmətli maraqlılar. İkinci dərəcəli nəşənlərin mövzusu yekunlaşdı və bu gün isə misalları həll edirik. İlk növbədə bu sualdan başlayıq. X kvadrat üzərində 4x çıxılsın 21 bərabərdir 0-a çözüm cümləsini soruşur. Çarpanları ayırma yöntəmi ilə eləmək olar. X vurulsun x, x kvadratdır. Və elə bir ədədlər yazmalıyıq ki, cəmi mənfi 4 və hasili mənfi 21 eləsin. 7 və 3 dörəmət maraqlar. İndi isə işarəsini təyin etmək lazımdır. X vurulsun x, x kvadratdır. X, 7 vurulsun x, 7x-dir. X vurulsun 3, 3x-dir. Yəni, bura müsbət və bura mənfi olmalıdır. X vurulsun x kvadrat, 7 vurulsun x, 7x. Mənfi 3 vurulsun x, mənfi 3x, 7x, çılsın 3x, 4x-dir, 7 vurulsun mənfi 3, mənfi 21-dir. Özür istəyirəm, bura mənfi 7 və müsbət 3-dir. Ona görə ki, x üstəl 7 bərabəri 0-a, x bərabərdir mənfi 7, x çıx 3 bərabəri 0-a, x bərabərdir 3-ə. Sözüm ki, məsələ hörmətli maraqlılar. Mənfi 7 və 3-dür. Növbəti sual. X kvadrat üstəl 4 bərabər 0-a çözüm cümləsini soruşur. X kvadrat mənfi 4-dür və x-in kvadratı heç vaxt mənfi ola bilməz. Bu artıq kompleks ədəddir. Ona görə də boş çoxluq yazırıq. Yəni, son 50-də Məhz budur, cavab budur. Və keçdik növbəti suallar. X kvadrat üstəl 5x tənliyi verib və çözüm cümləsi soruşur. Sadəcə x-i çıxarmalıyıq məhdərci xaricində. X üstə 5 bərabər 0-a. X 0-dır. X üstəl 5 bərabər 0-a, x mənfi 5-dir. Sözüm ki, məsəl 0 və mənfi 5. Növbəti sual, x üstü 4 bölü 3 çıxılsın 5, x üstü 2 bölü 3 çıxılsın 36 və burada sadəcə əvəz etməliyik, yəni x üstü 2 bölü 3-ə t deməliyik. Ona görə ki, x üstü 4 bölü 3 tənin kvadratıdır və artıq bir tənli yanılır, ikinci dərəcədən tənlik. Tənin kvadratı çıxılsın 5, t çıxılsın 36 bərabərdir 0-a. Delta, yəni diskriminant bərabərdir. 5-in kvadratı 25-dir. 25 çıxılsın 4-ə asə. Mənfi-mənfi müsbət edir. 36 vurulsun 4, 144. Şimdi bərabərdir 169-a. Kök altında delta 13-dür. T1 mənfi-mənfi müsbət edir. 513 böl 2, yəni 18 bölünsün 2, 9. T2 5 çıxılsın 13 bölünsün 2. 1 çıxılsın 13, mənfi 8, mənfi 8 bölünsün 2, mənfi 4. X üstü 2 bölü 3, mənfi 4 ola bilməz. Ona görə də X üstü, görəncə dəyişdirmə mətəmizlər. Ona görə də X üstü 2 bölü 3, yəni kök altında 3-cü dərəcədən X-in kvadratını bərabər edirik 9-a. İndi kök altında 3-cü dərəcədən elə bir ədəd olmalıdır ki, kvadrat yüksəlində 9 olsun. X 27-dir. Yəni, kök altında 3-cü dərəcədən 27 3-dür, 3-ün kvadratı 9-dur. Ona görə cavab 27-dir və çözüm kümləsində bir cavab var, o da 27-dir. Sadəcə x üstü 2 bölü 3-ü t-nə əvəz etmək lazımdır. Daha sonra artıq tənli yalınır. Keçdiyim növbəti suallara.
x sıfırının böl x kvadrat üstü değer x sıfırının x böl x üstü değer 1 üstü değer 4 x beraber 0'a ortak məxrəz x kvadrat üstü değer x ortak məxrəz olacaq x üstü değer 1'i x'ine vursaq x kvadrat üstü değer x verir ona göre de x'ine vururuq x vursaq x üstü değer 1'e x kvadrat üstü değer x verir ve ona göre vururuq x üstü değer 1'e və ekində belə tənliyənir x çıxılsın x vurulsun x, x kvadrat üstə gəl 4 vurulsun x üstə gəl 1 4 x üstə gəl 4 də bərabərdir 0 x üstə gəl 4x 5x-dir mənfi x kvadrat üstə gəl 5x mənfi 10 üstə gəl 4 mənfi 6-dır bərabərdir 0 sözüm ki, məhz sonuçur delta, yəni ki, diskriminant b kvadrat çıxılsın 4-əsi 20 b'nin kvadratı yani 5 vurulsun 5 25'ti 25 mənfi 4 a'sı mənfi mənfi müsbət edir bir yanda mənfi var onu görür mənfi edir 6 vurulsun 4 24 çıxılsın 24 bərabərdir 1'e kök altında delta 1'dir x 1 mənfi b çıxılsın kökdə bölünsün mənfi 2 yəni mənfi 5 çıxılsın 1 bölünsün mənfi 2 3-dür x2 isə mənfi 5 üstə gəl sadəcə olacaq yəni qanun heç dəyişmir bölünsün mənfi 2 cavab 2-dir mənfi 4 bölünsün mənfi 2 2-dir və çözüm kümləsi yəni köklər 3 və 2-dir hörmətli arkadaşlar Növbəti sual, m 0-dan böyükdür, m çıxılsın 6 böl, m bərabərdir 1-ə, m-i soruşur. Ortaq məxrəc m-dir. Və tənliyə alacaq, hörmətli arkadaşlar, m kvadrat, m bölünsün m 1-dir, m-i atsaq bu tərəfə mənfi ilə keçir, mənfi m çıxılsın 6 bərabərdir 0-a, delta, 1'in kvadratı 1'dir. Mənfi 4 a'sı müsbət 24 olacaq. 1 üstü 24, 25. Kök altında delta 5'dir. M1 mənfi mənfi müsbət edir. 1 üstü 1 çıxılsın 5. Mənfi 4 bölünsün 2. Mənfi 2. M2 1 üstü 5 bölünsün 2. O da olacaq 3. Bizə verib gördüyünüz kimi M 0-dan böyükdür. Yəni M1 bizə lazımdır. Mənfi 2 ola bilməz. Cavab 3-dür. M 3-dür. Arkadaşlar. Keçdiyi növbəti suallar. Fx gördüyünüz kimi 2x kvadrat üstə gəl 3x çılsın 1 verilib. Fx1 Fx2 0'dır və 1 bölünsün x üstə gəl 1 üstə gəl 1 böl x2-ni soruşur. 3 növbədə ortaq məxrəc x 1 bölünsün x2 olacaq və x1 üstə gəl x2 bölünsün x1 bölünsün x2-dir. Bu ifadə 1 üstə gəl x2 mənfi b böl a'dır. X1 vurulsun x2 s böl a. A'lar ixtisar gedir. Qaldı mənfi b böl s. B 3-dür. Mənfi b olacaq mənfi 3. S mənfi 1-dir. Mənfi 3 böl mənfi 1. Mənfilər müsbət olur. Cavab 3-dür. Növbəti sual x kvadrat çıxılsın 2x üstə gəl 8a bərabər 0-a x1 vurulsun x2 vurulsun x1 üstə gəl x2 bərabər mənfi 48 a-nı soruşur. X1 vurulsun x2 gördüyünüz kimi 8a-dır. Vurulsun x1 üstə gəl x2 2-dir. Onca bu Burada mənfidir. X1 üstə gəl x2 isə mənfi b
B bölü 6 mənfi müsbət olacaq və 8A vurulsun 2 bərabərdir mənfi 48-ə. Bu tənliyi alırıq. 8A vurulsun 2 16A bərabərdir mənfi 48-ə. A bərabərdir mənfi 3. Cavab mənfi 3-dür. Və keçdik növbəti suallara. Kiçik kvadrat x üstəgəl 3 bərabər 0 sözün cümləsini soruşur. Həmin matematiklər diskriminant b kvadrat çıxılsın 4ac. 1-in kvadratı 1-dir. Çıxılsın 2 vur 4 8 vurulsun 3 24. 1 çıxılsın 24 mənfi 23-dür. Delta 0-dan kiçik olduğuna görə boş küme. Yəni həlli yoxdur. Növbəti sual vermək burası. X kvadrat üstəgəl 4x çıxılsın 2m bərabər 0-a sözün küməsi 2 və n-dir. 2 verilib artıq n tapmaq lazımdır. Yəni x1 2-dir, x2-ni tapmaq lazımdır. 3 növbəti matematiklər. 2-ni yazırıq x-in yerinə. 2-nin kvadratı üstəgəl 4 vurulsun 2 çıxılsın 2-nin bərabərdir 0-a. 2-nin kvadratı 4 4 vurulsun 2 8 bərabərdir 2m-ə. 12 2m-dir, m 6-dır. M-i 6 aldıq. X kvadrat üstəgəl 4x çıxılsın artıq 2m olmayacaq, 12 olacaq. Və tənliyi aldıq, yenə isə gəlin həll edək. Delta b kvadrat çıxılsın 4ac. 16 üstəgəl 48. 12 vurulsun 4 48-dir. Və delta 64-dür. Kök altında delta 8-dir. X1 mənfi 4 yəni çıxılsın 8 bölünsün 2 yəni mənfi 6 x2 mənfi 4 üstəgəl 8 4 bölünsün 2 2-dir. Bizə artıq 2 verilib. Yəni x2 2-dir. Bizdən x1-i soruşurdu. Mənfi 6. N olacaq mənfi 6. Tənliyin cavabları 2 və mənfi 6-dır. Və keçirik növbəti sual. İki x çıxılsın 4-ün kvadratı. 3x üstəgəl 2-nin kvadratına bərabərdir. 3 növbədə kvadrata yüksəlməliyik. 2x çıxılsın 4-ün kvadratı. 4x kvadrat çıxılsın. 4 vurulsun 2, 8 vurulsun 2. 16 üstəgəl 4-ün kvadratı. Üstəgəl burada 16x olacaq. 4-ün kvadratı 16. 3x-in kvadratı 9x kvadrat üstəgəl 2 vurulsun 2 vurulsun 3x 12x üstəgəl 4 4x kvadrat çıxılsın 9x kvadrat mənfi 5x kvadrat mənfi 16x çıxılsın 12x mənfi 28x 16 çıxılsın 4 müsbət 12 böyük hörmət müraslar delta b kvadrat çıxılsın 4ac-dir və 28-in kvadratı 28 vurulsun 28 4, 6 yaddı28-in kvadratı 784-dür çıxılsın 4ac, yəni mənfi mənfi müsbət olacaq 4 vurulsun 5, 20 20 vurulsun 12 240 üstəgəl 240 və bu da olacaq üçün də delta 4 üstəgəl 0 4 8 üstəgəl 4 2 1 və 1024-dür delta 3 altında delta 32-dir x1 mənfi b çıxılsın kök altında D. Yəni 28 çıxılsın 32 bölünsün
Mənfi 2a, mənfi 5 vurulsun 2 mənfi 10'dur. X2 isə 28 üstəl 32 bölünsün mənfi 10. 28 çıxılsın 32 mənfi 4, mənfi 4 bölünsün mənfi 10, 0 tam 10'da 4 müsbət. 28 üstəl 32, 60 bölünsün mənfi 10, mənfi 6. Və tənliyin cavabları 0 tam 10'da 4 və mənfi 6. Və növbəti sual, x kvadrat üstəl m üstəl 2 vurulsun, x üstəl m çıxılsın 4. 0'dır və 2 vurulsun 2x1 üstəl 2x2 üstəl 3 vurulsun, x1 vurulsun, x2-ni soruşur. Üzrəm, verib 5, m-i soruşur. Əməliyyat maraqlıdır. 2-ni çıxartacaq möhtəri çıxanəsində qalır x1 üstəl x2. x1 üstəl x2 bizə mənfi m çıxılsın 2 verilir. Ona görə ki, mənfi b olanda artıq mənfi müsbət mənfidir. 2 vurulsun, mənfi m çıxılsın 2. Üstə gəl. x1 vurulsun, x2 m çıxılsın 4 olduğuna görə yazırıq. 3 vurulsun, m çıxılsın 4, bərabərdir 5-ə. Bu ifadəni həll etməliyik. Cavabı taxmaqdır. Mənfi 2m çıxılsın 4 üstəl 3m çıxılsın 12, 5-dir. Mənfi 2m üstə gəl 3m, m-dir. Mənfi 4 çıxılsın 12, mənfi 16, 5 üstəl 16, 21. Cavab 21-dir. Keçdiyi növbəti suallara. Kök altında 2 çıxılsın, kök altında 3x 1 verilib, çözüm kümləsini soruşur. Həmət matematikçilər, kök altında 1, 1 kimi çıxır. Ona görə də bu ifadə məhz 1 olmalıdır. 2 çıxılsın 1, 1 verir, kök altında 1, 1-dir. Deməli, bu ifadə 1 olmalıdır. 3x bərabərdir 1-ə. X bərabərdir 1 bölünsün 3-ə. 1 bölünsün x-in yerinə qoymalıyıq. Üstləyirik, ixtisar gedir. Kök altında 1, 1-dir. 2 çıxılsın 1, 1 olacaq. Kök altında 1, 1-dir. Cavab 1 cavab var, o da 1 bölü 3. Sözüm kiməsi budur. Növbəti sual. X kvadrat çıxılsın 2x üstəl, t üstəl 1. 0-ə bərabərdir. x1 bərabərdir x2-yə və t-ni soruşur. x1, x2-yə x1, x2 bərabər olduğuna görə mənfi b bölünsün 2a-dır. Mənfi b 2-dir, ona görə ki, mənfi mənfi müsbət edir 2. A 1-dir, 2 vurulsun 1, 2-dir, cavab 1-dir. Bizdən t-ni soruşur. Sadəcə 1-i x-in yerinə yazmalıyıq. 1-in kvadratı çıxılsın, 2 vur 1, üstə gəl, t üstə gəl 1, bərabər 0-a. 1 çıxılsın, 1-in kvadratı 1-dir, 2 vur 1, 2-dir, 1 çıxılsın, 2 üstə gəl, t. Üstə gəl 1, bərabər 0-a. 1 çıxılsın 2, mənfi 1-dir. Üstə gəl t, üstə gəl 1, bərabər 0-a. Mənfi 1 və müsbət 1 ixtisar gedir. T bərabər 0-a. Cavab, hörmətli maraqlılar, 0-dır. Sadəcə x1, yəni x2-yə bərabər olduğuna görə mənfi b böl 2a disturundan istifadə etmək lazım idi. Və alınan ifadəni, yəni ki, yerinə qoyuruq və ya t-ni alırıq. Hörmətli maraqlılar. Növbəti sual. 3x kvadrat üstəl 12 üstəl 3 tənliyi verilib. x1-in kvadratı vurulsun, x2 üstəl, x1 vurulsun, x2-in kvadratı. x1 və x2-ni çıxartmalıyıq möhtəri xaricinə.
Qaldı x1 üst dərəcəli x2. x1 burasın x2. S böl a'dır. x1 üst dərəcəli x2 mənfi b böl a'dır. Və əgər vursaq mənfi b vur s bölünsün a kvadratdır. A kvadrat verir. Mənfi b vurulsun isə b 10 verilib, mənfi 10 vurulsun s 3-dür. Mənfi 30. A 3-dür, a'nın kvadratı 9. Və cavab ikində məhz budur. Mənfi 30 bölünsün 9. Bəcə sual x1-in kvadratı üstə x2-in kvadratı və bunu həll etmək lazımdır. Sadəcə mətn burası. x1 üstə x2-nin kvadratı çıxılsın 2-yə vurulsun x1 vur x2 şəklində yazmalıyıq. Ona görə ki, bu möhtəzən açanda 2x1 vurulsun x2 olacaq. Müsbətlə mənfi olduğuna görə ixtisar gələcək və qalacaq məhz bu ifadə. x1 üstə x2 mənfi b böl a, yəni mənfi 10 x1 üstə x2 mənfi b böl a, yəni mənfi 10 bölünsün 3 kvadrata yüksəlsək 100 bölünsün 9. x1 vurulsun x2 3-dür. Mənfi 2 vurulsun 3, mənfi 6. Vurmalıyıq 9-a ortaq məxrəc. 100 çıxılsın 54 böl 9. 100 çıxılsın 54 hörmət marşıdır. 46-dır və ikində cavab 46 bölünsün 9-dur. Növbəti sual. Fx, ax kvadrat üstəgəl bx üstəgəl s tənliyi verilib. F6, f mənfi 0-dır, f7, 90 verilib, fx-i soruşur. Sadəcə tənliyin cavablarını verib, biz tənliyin özünü yazmalıyıq. Ömək marşılar. İki növbədə 6 olduğuna görə x çıxılsın 6-nı 0-a bərabər etməliyik. Eləcə də mənfi olduğuna görə x üstə 53. Fx a vurulsun məhz bu ifadə bu 0-a yıxışdırmaq. Və fx a vurulsun x vurulsun x-in kvadratı mənfi 6x mənfi 6 vurulsun x mənfi 6x x vurulsun 3 3x mənfi 6x üstə 3x mənfi 3x-dir mənfi 6 vurulsun 3 mənfi 18 mənfi masada burada yoxdur və bəzən bir kağız alıram yəni bunu davam edək fx a vurulsun x kvadrat çıxılsın 3x çıxılsın 18-dir Bizə F7-ni 90 verib gördüyünüz kimi, X-ni yerinə yazmalıyıq. 7 A vurulsun, 7-nin kvadratı çıxılsın, 3 vur 7 çıx, 18 F7 7-nin kvadratı 49 çıxılsın, 3 vur 7, 21 çıxılsın, 18 Yəni 49 çıxılsın, 39 birbaşə yazıq. F7 49 çıxılsın 39 10-dur, 10 vurulsun A F7-ni bizə 90 verilmiş dövmət burasıdır Yəni 10A 90-dır A 9-dur Və sadəcə A-nı 9 aldıq Bu ifadəni yazmalıyıq A-nı yerinə Yəni sonda bu tənliyi alırıq 9 Vurulsun x kvadrat çıxılsın, 3x çıxılsın, 18. Vurulsun x kvadrat, 9x kvadrat çıxılsın. 3 vurulsun 9, 27x çıxılsın. 18 vur 9, mənfi 162.
Və sonda məhz bu ifadəni aldıq. Yəni bu ifadənin cavabları 6 və -3-dür. Hörmətli tamaşaçılar, ikinci dərəcəli işlemlər mövzusunun misalından həlli də yekunlaşdı. Bu mövzuya aid hər sualı həll etdik. Növbəti videoda görüşərik. Hələlik.